Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim edir. Mənim Məktəbim layihəsi. Yolumuzu bu dəfə 1-ci Qarabağ müharibəsinin qəhrəman şəhidi Abdulla Rəhimovun adını daşıyan 247 nömrəli tam orta məktəbdən saldıq. Məktəb 1969-cu ildən fəaliyyət göstərir. 2016-cı ildə əsaslı təmir olunan məktəbin açılışında Prezident İlham Əliyev iştirak edərək kollektivə öz tövsiyə və tapşırıqlarını verib. Güclü pedaqoji kadr potensialı var. Təhsilin keyfiyyətini yüksəldilməsi istiqamətində pedaqoji kollektiv səylə çalışır. Məktəb STEAM, rəqəmsal bacarıqlar və digər layihələrin uğurlu icraçısıdır. Təhsil ocağında mütəmadi olaraq viktorinalar təşkil edilir. Məktəbin kiçik akademiyasının fəaliyyət çərçivəsində xüsusi istedadlı şagirdlərinin elmi potensialı və yaradıcılığı üzə çıxarılır, fənnaylıqları, nümunəvi dərslər keçirilir. Təhsildə inkişaf innovasiyaları üzrə 1-ci qrant müsabiqəsində məktəbin ümumtəhsil və fərdi kateqoriya üzrə 2 layihəsi qalib olub. Ali məktəblərə qəbul üzrə rayon məktəbləri arasında yüksək nəticələri ilə öndə olan məktəblərdən də 247 nömrəli məktəb. Elə Respublika üzrə ali məktəblərə qəbul imtihanlarında ilk dəfə 700 bal toplayan 3 abituriyentdən biri 247 nömrəli məktəbin məzunu olub. 247-nin məzunları bugün ölkəmizin ictimai, siyasi, sosial, mədəni həyatına öz töhfələrini verirlər. Yəqin bu məktəbi çoxları tanıdı. Mənim məktəbimdir dedi. Sizin məktəbdə təqdim edəcəyik. Asanı dinleyin, asan öyrənin. Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim etdi. Mənim Məktəbim layihəsi.